Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Xalq artisti Ağaddaş Ağayev xərçəngdən sağalıb. Axşam az xəbər verir ki, müğənni ötən gecə Bakıya qayıdıb. Onu qarşılamağa gedənlər arasında aparıcı Hacı Nuranda yer alıb. Ağayev hava limanında axşam.az jurnalistlərinə müsahibə verib. Müğənni özünü yaxşı hiss etdiyini söyləyib. Oxumaq üçün darıxdığını bildirən Ağaddaş Ağayev havalimanında mahnı da səsləndirib. Qeyd edək ki, Ağaddaş Ağayev apreldə Türkiyəyə müalicəyə yollanıb, 3 dəfə əməliyyat olunub. Xumar oldum, xumar oldum, xumar oldum, xumar. Keten kaynak nazik beden, gördüm bir hal oldum, bir hal oldum, bir hal Keten köynek değdi gümüş gördüm bir hal Hansı ünvanasa xidmətdir, valla. Bu özü üçün yaşamış bir misiyadır, Allahın göndərdiyi. Ne bir misiyadır, onu da ki Allah Tala peygamberlərə misiyanı verib. İndi bilmək olmaz, bu da bəlkə vərəsələrdəndir. Bəlkə seyidliyi varsa, ola bilər ki, peygamberin vərəsələrindən sayılır. Həmişə vətəndə olasın, Allah. Çox sağ olun, sizə deyil. Allah sizi qarır. Allah sizi qorusun. Ha deyirəm də, sən bu qorusun. Yaxşı, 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 Hoş geldiniz ağa. Hoş geldiniz. Hoş geldiniz. Ben azıma ayağa. Çok şükürler olsun. Allah'ım çok şükürler olsun ki. Böyle bir hastalık. Güzel bir nimet. Allah'ın bize bahşelerini. Nimet. Böyle bir imtihan kendini. Sağollaşdım, yola sağlık getirdim. Bu da Allah'ın bize böyle bir bahşişi oldu. Burada emeği kesen bütün insanlara çok